elə bu məqamda təqdim edəcək sizə faydalı məsləhətimizi. Yayalarının ən sevilən gilə meyvələrindən olan qarpız əvvəllər sadəcə şəkər və sudan ibarət qidalandırıcı dəyəri olmayan məhsul hesab edilirdi. Aparılan araşdırmalar isə qarpızın əslində çox dəyərli bir gilə meyvə olduğunu göstərir. Qarpızın 92% su, 6% isə şəkərdən ibarətdir. Qarpız C və A vitaminlərinin və beta-karotinlərin ən yaxşı mənbəyidir. Bu səbəbdən o, ürək xəstəlikləri, döş xərçəngi, ağciyər, prostat vəzinə xərçəngi və yaşla əlaqədar görmə qabiliyyətinin pozulmasına qarşı müqavimət göstərir. Qarpızın bədəni təmizləyici xüsusiyyəti var, çünki tərkibinin 95% sudur. Bu səbəblə böyrəkləri çox yaxşı işlədir, sidik qovucudur, böyrəkdəki daş və buzları təmizləyir. 150 qram qarpız gündəlik C vitaminə ehtiyacının %24%-ni, A vitaminli olan tələbatın 11%-ni ödəyir. Qarpız ayrıca enerji hasilatı üçün vacib olan B, B1, B6 vitaminləri, maqneziumun miqdarı baxımından da zəngin bir mənbədir. Böyük hissəsi sudan ibarət olduğu üçün az kalorili olan qarpızın 200 qramında təxminən 50 kalori var. Qarpızın daha bir faydası isə onun yüksək qan təzyiqini aşağı salmasıdır. Qarpızın xərçəngdən müdafiə xüsusiyyətləri var. Belə ki, qarpız tərkibindəki xərçəngdən müdafiə edən antioksidant olan likopenin miqdarına görə lizirdir. Bu güclü antioksidant orqanizmdəki sərbəst radikallarla mübarizə apararaq xərçəngdən müdafiə təsiri göstərir. Mütəxəssislər deyir ki, qarpızı yeməkdən sonra qəbul etmək məsləhət deyil. Yeməkdən dərhal sonra yeyilən qarpız köp meydana gətirir. Qarpızı ac ikən yemək lazımdır, bu zaman onda olan vitaminlərdən maksimum şəkildə faydalanmaq mümkün olacaq. Günay Cəfərova, ATV Səhər.